Və nəhayət, çox dəyərli oğlaq böcü insanları, sizləri videoda xoş gördük. Kanalı və videoları bəyənirsinizsə, like etməyi, abunə olmağı unutmayın. Bu bir astroloji, tarot və qəhvə falı yorumu videosudur. Və əzizlərim, baxaq görək. Avqust, yəni Avqust 2022-də həyatınızın bir çox tərəflərində kariyerdə, işdə, sevgidə, təhsildə, sağlamlıqda və s. sizləri nələr gözləyir? Qeyd edirəm, videomuzu yüksələn günəş, eləcə də ayı bürcü Oğlaq olan hər kəs izləyə bilər və eləcə də videodakı enerjilər yalnız və yalnız abunə olan insanlar üçün keçərlidir. Və kartlarımızı qarışdıraq. İlk növbədə Oğlaq bürcü insanlarının hənəcəsinə bura çağıraq. Mənə dəstək olmasını istəyirəm. Və baxaq görək. Avqust karyera həyatınızda sizə nə gətirəcək? Nə vəd edir? Baxaq görək, avqust oğlaqlara karyera həyatında nəvət edir. Mmm. Çox dəyərli Oğlaq bürcü insanları, öncəliklə etibarsızlıq enerjisi var burada. Ətrafınızda e, gözünüzü qıca çatmanız, sizə səmimi olduğunu göstərən və bəlkə də sizdən borc istəyəcək yaxud da işində dəstək istəyəcək, bir sözlə sizdən dəstək istəyəcək Hmm, sizi dəyərlə hiss etdirməyə çalışıb sizi kullanmaq istəyəcək birləri var. Diqqətli olacaqsınız. Əgər diqqət etməzsəniz, yəni gözlərinizi açmazsanız, bəsirətsizlik göstərərsəniz, o zaman bu insan sizə ciddi mənada maddi baxımdan, maddi baxımdan zərər və ziyan vura bilər. Bunu bilin və çox qədibədir ki, bu insan siz yaxınınıza buraxa bilərsiniz. Ola bilər bu insana işinizi buraxa bilərsiniz, pulunuzu etibar edə bilərsiniz, sirlərinizi etibar edə bilərsiniz, planlarınızı deyə bilərsiniz, ideyalarınızı deyə bilərsiniz, bilmirəm. Nə şəkildə amma hiss edirəm ki, sizi biraz belə sanki dəyərlə hissətdirməyə çalışan amma əslində isə sizin olan bir şeylərə göz dikən bir enerjidir bu və diqqətli olun və diqqətli olun. Bu insan sizdən nəyinki vermək, daha çox ala bilər. Diqqət etmənizi istəyirəm. Və bir də Oğlaq bürcü insanlara durğunluq hökm sürür. Baxın, diamdı və durdu. Yəni durğunluq kartı gəldi. Bir yerdə dəhnacaqsınız. Lövbər salacaqsınız. Sanki siz qəmisiniz, üzürsünüz dənizdə və lövbər atacaqsınız. Mən artıq burada dururam. Yəni bu nə deməkdir? Mən artıq bu işi buraxıram. Yaxud da mən artıq bu işdə bu addımı atmağı buraxıram. Yaxud burada dayanıram. Yəni bu işdən çıxıb digər bir işə gedib orada dayanıram. Yəni bir yerdə dediyim kimi gəmisiniz. Dənizdə üzürsünüz, üzürsünüz, üzürsünüz. Artıq lövbərimi burda, eee, lövbərimi burda buraxıram, lövbərsalıram. Yəni durduğum yer, duracağım, qalmaq istədim yer buradır deyirsiniz. Və ya gülmək istədim iş budur, bunu seçirəm. Burda duracağam deyirsiniz. Yəni e, belə bir necə deyim? belə bir şey gördüm mən. Yəni bir tərcih edəcəksiniz bir yerdə. Ə, bəlkə bir işin, bəlkə bir təhsilin, ə, bəlkə bir qərarın üzərində möhkəm-möhkəm duracaqsınız. Orda lövbənizi salıb məkanınızı orada salacaqsınız. Amma bura nəsə təlatümlü sahillərdir. Mən bunu deyim. Bununla risk etmiş olarsınız. Bəli, bununla risk etmiş olarsınız. Mən bu o fikrinizdə tutduğunuz, o lövbər salmaq istəyiniz, o durmaq istəyiniz, mənim durağım buradır dediyiniz yer, nə desəm, yaxud nə fikrinə, ideologiyadsa bilmirəm. Aa, o o sizin üçün baxın belə bir burada nə necə bir dəniz var, tələtümlü, tələtümlü. Yəni ki, biraz problemlər yaşaya bilərsiniz, risk ala bilərsiniz və buna görə də diqqətli olun diqqətli olun. Və oğlaq bürcü insanları birisi ilə küs olduğunuzu, küsnü olduğunuzu görürəm. Söz-söhbət görürəm. Bu dənizin təlatümü eyni zamanda da, yəni ki, sizin elə bil ki, işinizlə bağlı ya da bəlkə evinizlə bağlı söz-söhbət içində olacağınızsa, amma bu söz-söhbətin problemini də avqustda gələcək olan bir xoş xəbərlə dayanacağını, duracağını göstərir. Və növbəti kartımız, bu kartımızı götürək. Baxaq görək. Siz sevgidə, aşkda nələri gözləyir? Dəyərlidir oğlaqlar, aşkda nələri gözləyir? Mhm. Mm aşkda nələri gözləyir? İncələyirsiniz, düşünürsünüz, axtarırsınız. Mən belə hiss edirəm. Və sanki birisini, bir şeyləri çox incəliyirsiniz. Beyniniz də çox götür-qoy edirsiniz. Səhv etməkdən qorxursunuz. Bunu gördüm. Biraz daha dərinliyinə varam, biraz daha yaxından tanıyam. Birisini tanıma mərhələsindasınız. Ya da bəlkə də Fərq etmir tanım. Bu, yəni bir qism oğlaqlar üçün keçərlidir olar. Yəni də bəlkə də ə, içində olduğunuz münasibətdə, evliyinizdə amma nəyisə axtarırsınız, nəyisə ağrışındasınız, beyninizə salmısınız. Nəyisə incəliyirsiniz, çox götür-qoy edirsiniz. Başa düşə, başa düşürsünüz yəqin ki, nə demək istədiyimi. Və baxaq görək burada başqa nə var. Aha. Aha. Deməli, dəyərli Oğlaq bürcü insanları biraz buzun üzərində yeriyən görürəm. Normalda çox güclüsünüz, amma tez-tez risk alırsınız. Şəxsi həyatla bağlı bir risk içində olduğunuzu. Bir tərəfdən artıq qorxmursunuz, bir tərəfdən də bir ə, necə deyirlər, belə bir ə, hər şeyi itirmək qorxusu da var. Bir risk Bir risk hiss edirəm. Buz üstündə yərmək. Bir risk hiss edirəm. Və hətta burada e, nə gördüm? E, burada belə bir şey gördüm ki, bu buzlar qırıla bilər. Bəli, bu buzlar qırıla bilər. Bu nə deməkdir? Ya güvənilməyən bir insanla münasibətdəsiniz. Ya e, kimsə sizin sirrinizi, sözünüzü verə bilər. Bir şeyləri açıqğa çıxa bilər və bu sözün əsl mənasında yaxşı təsir göstərməyə bilər şəxsi həyatınıza. Ya ə, ola bilər ki, siz özünüz, bəlkə hansısa bir belə deyim də ə, planlarınız var. Evlisiniz, onları həyata keçirməyə çalışırsınız gizli-gizlin. Yaxud da evli deyilsiniz, bəlkə bəkarsınız, həyatınızda kimsə yoxdur, yenə də bir ə, risk almaq kimi, səs şans vermək, kimləsə tanış olmaq və s. Amma ə, burada da həqiqətən çox diqqətli olmalısınız. Bəli, siz çox güclüsünüz. Bəli, o buz qırılsa, siz qurtula bilərsiniz. Siz dəfələrlə artıq necə deyim? qurtulmusunuz, özünüzü qurtarmısınız. Özgüvən tavandır, gücünüzə güvənirsiniz, amma sizin qəlbiniz yumşaqdır. Buna görə də bəli, aldadıla bilərsiniz. Diqqət edin. Və sonda nə gəldi? Sonda nə gəldi? Sonda sizin belə deyim bir şəxsi həyatla bağlı bir döənəm tamamlayacağınız. Bu yaşadıqlarından sonra, yaşadıqlarınızdan sonra bu incəlmək, arayış, nəsə səhv axtarmaq, belə nəsə bir şeylər axtarırsınız, qarşı tərəfdə bir səhv axtarsınız, incəliyirsiz, nəsə axtarırsınız, düşünürsünüz, onu güvənməyə dəyərmi? Burda isə buz üstündə yeriyirsiniz, amma buzlar qırıldı. Mən belə hiss edirəm, bir anlıq dibə batdınız. Amma nəticə nədir? Nəticə Sanki bir dövran bitdi və yeni, amma daha uğurlu bir dövran. Baxın, 2 iki gəldi. İkinci bir həyata, ikinci bir dövranma başladınız. Amma bu daha uğurludur. Amma bu daha gözəldir. A, bura gəlmək üçün tüklər demiş bu axşamaya, bu mərhələyə gəlmək üçün bunlardan keçməyiniz gərəkli idi. Bunlardan keçməz gərəkli idi ki, burda ailənizlə, yaxınlarınızla, sevdiklərinizlə, yaxud sizin üçün gərəkli və xeyirli olan insanla baş-başa və həmsəllik xoşbəxt olasınız. Bura gəlmək üçün bunlara yaşamalı idiniz. İndi isə baxaq görək, sağlamlıqda sizə nələr göznəyir? Sağlıq həyatında nələr göznəyir? Oğlaqlar, sağlamlığında nələri göznəyir? Aha. Oğlaq bürcü insanları xəstələnə bilərsiz. Bir az xəstələnə, yatağa düşə, bir az nəsə ə, problemlə üzləşə bilərsiniz. Baxın, sağlamlıqla bağlı ə, ciddi bir problem ola bilər həm də çünki ə, sözün əsl mənasında özünüzə əziyyət verirsiniz. Nəsə bir fiziki əziyyət, yaxud qidalanma ilə bağlı əziyyət ə düzdür. Biraz baxımlı olmağa, özünüzə diqqət etməyə çalışırsınız, amma tam məsuliyyəti ilə sağlamlığınıza tam məsuliyyəti ilə yanaşmırsınız. Sanki neçə illər ötürdüyünüz, diqqət etmədiyiniz sağlamlıq problemləri bir anda hamısı eyni anda üzə çıxa bilər. Hə. Bir də e, diqqətli olun, xüsusilə də hava şəraiti ilə bağlı diqqətli olun. E, Hansısısa belə deyim, e, Çoxlu kütlə arasında yayılan xəstəliklərdən tuta bilərsiniz, yaxud da ki, bilmirəm, öz diqqətsizliyinizin diqqətsizliyiniz ucu batından bir balaca xəstəlik dövrü, yəni hərəkətsiz qalmaq, uzanmaq, yatmaq dövrü keçirə bilərsiniz hə. Buna görə də diqqətli olun, amma nəticə olaraq baxaq, burada nə görürük? Yox, yaxşı gəldi. Həqiqətən yaxşı gəldi, xeyirli gəldi. Atılacaqsınız, çünki burada belə bir enerji hiss edirəm. Çox nə isə belə sadiq sizə qulluq edəcək, sizə belə deyim, diqqət göstərəcək insanlar var ətrafınızda. Buna görə də atladacaqsınız. Hər şey çox yaxşı olacaq. Və bir az da deyir ki, sanki oğlaqlar oyun oynamaq istədi. Hə, öz sağlamlığı ilə oyun oynadı. Oyun oynadı. Hmm, ona görə də bu vəziyyətə düşdü. Bəli, biraz öz şortaxlığınızdan irəli gələn və yaranan sağlamlıq məsələsi olacaq, amma diqqətli olsanız heç o da olmaz. Baxaq görək. Nəhəli oğlaqlar, evrənin, mələklərin, yaradıcının sizə hansı mesajı var? Vau! Wow, çox gözəl. Ailə ilə bağlı, sevgi ilə bağlı şəxsi həyatla bağlı. Bəlkə də ortaqlıq da var burada. Baxın, birləyə-birləşməyə, ortaq olma, qısacası bir-birləşmə var. Bir birləşmə, gücü birləşdirmə, qəlbi birləşdirmə, ailəni birləşdirmə izdivac görürəm mən. Əgər bəkarsınız, çox mükəmməl bir sevgi yolu, sevgi həyata başlayacaq həyatınızda ə bütün çəkdiyiniz zəhmətlərin, əməklərin bəhrəsini alacaqsınız bu ayda və evlilik qərarı, nişanlılıq, elçilik vəsait kimi şeyləri yaşaya bilərsiniz. Yaxud da əgər ailədə sorunlar, ciddi problemlər, ciddi problemləri varsa, yaxud sevdiyiniz insanlarınızda problemləriniz varsa, bunlara da aşacaqsınız. Mən bunu gördüm, ittifaq gördüm. Və eyni zamanda da işdə, karyerada və yaxud başqa məsələlərdə, yəni maddiyata dayalı məsələlərdə bir orta xloq ittifaq güc birləşdirmə ola bilər. Və bir də axı bu mələklərə mesajıdır. Gəlin burada bir mələk kartı çəkək. Hı -hı. Hava dörtlüsü geldi. Dinlenme ya da tatile çıkma zamanı. Bir karar vermeden önce yeteri kadar zaman ayır. Meditasyon çözüm sağlayabilir. Ezlerim bir karar vermek istersiniz. Çox yorğunсуз. Baxın, eyni bu at kimi, baxın bu şəkildəki at kimi yorulmuş bir vəziyyətdə. Dinlənməyə çox ehtiyacınız var. İki düşüncə, ikili fikirlər. Hansını edim, hara gedim, kimi seçim, necə edim deyirsiniz. Belə Hansını seçim, hansı işi görüm, yaxud kimlə olum, harda olum, kimi tutum? Belə bir qərarsızlıq var. Məhz indi də sizin bir tətilə ehtiyacınız var, mələklər bunu deyir və qərar vermədən öncə çoxlu düşünün, meditasiya sizə çox köməkli edə bilər və bu kart ailənin doğmaları təmsil edir. Ailənin doğmaları sizin əsl Gəlbinizi e, ən azı sizin qədər bilən insanları təmsil edir. Gəlbinizi ən azı sizin qədər bilən insanları təmsil edir bu kart. Yəni gəlib keçici insanlar və ya gəlib keçici hisslər gəlib keçici bir şeylərə görə əlinizdə olanları itirə bilərsiniz. Bəli, çox yorulmusunuz, bəli, davamlı sıxılırsınız, eyni mühit, eyni insanlar bu işə də aid ola bilər. Söhbət şəxsi həyatdan getmir. Amma baxın, ə, keçici zövq və ə, damaqdadır ya da keçici bir ə belə deyim, ə, gərginlik üçün əlinizdə olan dəyəri qurban verə bilərsiniz və çox böyük risk alırsınız. Bunu etməyin, sonucunda gerçək dəyərsiz qala bilərsiniz. Gerçək dəyərdən uzaq düşə bilərsiniz. Gerçək yanınızdadır, amma onu görmürsünüz. Sanki gözünüz dışarıdadır, daha fazlası, daha fazlası, daha artığını, daha başqasını istəyirsiniz. Bu isə sizi uduzdura bilər. Qazanmaq yox, burada uduzmaq söz konusu ola bilər. Burada söhbət yəni deyirəm, şəxsi həyatda ola bilər, puldan da söhbət gedə bilər, evdən də söhbət gedə bilər, işdən də söhbət gedə bilər, amma siz daha yaxşısını bilirsiniz ki, söhbət nədən gedir. İndi isə baxaq görək, hansı addımı atmalısınız və ya hətta hansı addımı atmamalısınız. Hansı addımı ata bilərsiniz avqustdan? Hansı addımı Atmalısanız, burdan bir kart seçəcəksiniz. Evet. Əzizlərim, demək, hansı addım atmalsınız? Hər şeyi zamana buraxmalısınız. Zamana, fəsillərə a bu bir özünüz də görürsünüz, azimutdur. Siz yol axtarırsınız, yolunuzu azmısınız. Yol axtarırsınız. Amma e, sadəcə azimutu doğru tərəfə fırlayın. Yanlış yerə baxırsınız. Yanlış tərəfə döndərirsiz. Buna görə də azıb qalmışsınız. Bəli, buna görə də çaşqın bir vəziyyətdəsiz, problemlər yaşayırsınız, çətinliyin içindəsiz. Bir az gözləyin, bir az dinlənin. Sonra bax bu azimut, yəni bu əslində doğru sizin özünüzdədir, əlinizdədir. Baxın, bir azimutun azimut əlimizin içindədirsə, bu nə deməkdir? Doğru seçim, doğru yol əslində sənin öz əlindədir. Doğru qərarlar öz əlindədir. Özünü qurtarmaq öz əlindədir. Bu vəziyyətdən çıxarmaq özünü, bu da öz əlindədir. Sadəcə doğrunu görmək istəsəniz, həqiqətən də bu azimut bu yol göstəricisə o yolu göstərəcək. Bəs nəyi etməməlisiniz? Vazlublionnaya, yəni ki, sevgili zərərli bir sevgili, toksik bir sevgili, həyatınızı tamamilə alt üst edəcək bir sevgili ilə qarşılaşa bilərsiniz. Qaşıq cins ya da bəlkə bir ortaq, yəni də bəlkə işlə bağlı sizə təkliflərlə gələn bir insan. Sizi şişlikləndirən bir insan qısacası. Ondan uzaq durmalısınız. İndi isə baxaq görək qəhvə falımızda nələr var. Əziz, xoş vaxtlar. İndi isə baxaq görək kafe falımızda nələr var. Baxaq burda nə var? Burda bir ilan görürəm mən. Burulubdur. Baxın, diqqətlə baxın. Görsüz, ilandır. Bunun quyruğudur, burulub belə başını qaldırıb. Bir ilan var həyatınızda. İlanları görməyi bacarın. Həyatınızda bir ilan var siz dişini keçirməyə çalışan bir ilan var. Hələ ki baxır. Hələ ki baxır amma hücuma keçməyibdir. Mən belə gördüm. Və baxaq, burada nə var? Mhm. Burada bir iki yerə bölünmə gördüm. Bir ailənin iki yerə bölünməsi, bir insanınmı iki m necə deyim tərəf arasında qalması iki həyata, ikilü həyat yaşaması, iki yerə, iki fikrə də bölmək olar ki, fikir arasında qalmaq olar. Yaxud bəlkə bir işinizdə bir ikinəm yarana bilər. Ortaqdan ayırdıla bilərsiz işi, iki yerə bölmək, pulu iki yerə bölmək, evi iki yerə bölmək, bir şeylər həyatınızda olan bir şeylər tən ortadan elə bil ki, bölündü. Mən belə gördüm belə gördüm yara hissəsi sizin, yara hissəsi başqasının. Hə, burada bir qurt var, bir canavar. Baxın, görürsünüz. Baxın, çox aydın, o qədər net görünür üzü. Baxın, burnu görürsünüz, gözləri uzaqdan baxır. Bu bir neqativ enerjisi sahib bir insandır. Keçcək bir düşməndir sizin bu iki yerə parçalanmanıza səbəb olan, dünyanızı da bu şeyləri parçalayacaq olan bir insandır. Kiləmi yaradacaq olan bir insandır bu qurt. Ac qurt. O bir ö, demək bir hekayə var. Xatırlayırsınızsa aslan öküzləri yemək üçün mütləq şəkildə parçalayır. İki onları bir-birindən ayırır, sonra tək-tək yer. Yəni siz də kimsənin bu şəkildə qurbanı olmayın. Kimsə sizi ailənizə qarşı qoymasın, sevdiyinizə qarşı qoymasın, dostunuza qarşı qoymasın, bilmirəm, evinizə, pulunuza, işinizə qarşı qoymasın. Kimsə sizi nədənsə, hardansə, kimdənəsə və sair ayırmağı bacarmasın. Onda çox zəyif qalacaqsınız. Təkrar eyni hala qayıtmaq çox çətin ola bilər sizin üçün. Və baxaq, burada görək nə var. Burada bir quş hmm, görürəm, o böyük bir quşdur. Böyük bir xəbər var. Böyük bir xəbər var. Böyük bir xəbər var, özünüz də bir sıxıntıdan çıxacaqsınız. Bir sıxıntıdan çıxmaq xəbəri var. Bir də hansısa pulun dərdinə eləyirsiz. Hansısa pulun, hansısa maddiatın dərdinə çəkirsiz, fikirləyirsiniz. Əziyyətini, yəni necə deməyim, çəkirsiz, fikirləyirsiniz. Bu məsələ biraz gec olacaq, amma həll olacaq. Mən belə görürəm, amma həll olacaq. Və hiss edirəm ki, elə bil ki, kim, kimlər, kimlərsə də sizə birazcığıc belə maddi ziyan verə bilər. Bu özünüzün güvən mənzədən irəli gəlir, öz inamınızdan irəli gəlib. Belə deyim də, yaratdığınız bir problem ola bilər. Ona görə güvənməyin. Çöldən olan, evin içindən kənar olan yaxud doğuma dediyiniz insanlarda kənar olan kimsəyə güvənməyin. Çünki ətrafınızda maddiyatınız üçün olan insanlar daha çoxdur. Sonra sonra nə görürük burada? Baxaq görə başqa nə var burada? Qalb gördüm. Kalp. Kocaman bir kalp. A, kocaman bir kalp cəman, böyük bir qəlb və ə, bu qəlb ə, bilirsiniz də, nəsə ürəyinizi sevinəcək, ruhunuz sevinəcək. Çox belə huzura qovuşacaqsınız. Kimsə də ağzını açıbdır. Belə sizin sizinlə dava etmək istəyir. Sizin huzurunuzu pozmaq istəyir. Nəsə ə, belə deyim də sizinlə nəsə tənqid etmək, nəsə danlamaq, sizi necə deyirlər, motivasiyanızı salmaq. Hə, sizi nədəsə ittiham etmək, bax belə bir şey gördüm. Amma yaxud belə də ola bilər. Diqqət edin, sizi şərli, şər də ata bilərlər. Böhtan da ola bilər. Qeybətiniz də qırdla bilər. Yaxud kimsə sizinlə söz-söhbət yaşamaq, sizinlə dalaşmaq, sizi özünüzdən çıxarmğa da çalışa bilər. Amma bu elə belə ki, o insan ağzından çıxan sözlər boş-boş sözlərdir. Mən belə istəyirəm. Boş-boş sözlər. Hə. Yəni ki sizə heç bir ə, yan təsiri, heç bir pis təsiri olmayacaq. Bir də burada kalp, böyük bir kalp. Bu nəsə sevgi ilə, qəlblə bağlı yaxşı şeylər, xeyirə doğru, gözəl şeylər olacaq və huzura qovuşacaqsınız, qərarsızlıqdan çıxacaqsınız. Hər şey elə formada olacaq ki, elə bir formada baş verəcək ki, siz bu qərarsızlığın, bu çətinliyin içindən özü özünə çıxacaqsınız. Mhm. Əvvəl burada nə var? Burada bir adaq adamax gördüm. Nəsə bir qurban demək, nəsə bir niyyətli olmaq. Bax belə bir şey olacaq sizdə və həmin o niyyət həyata keçəcək. Bu avqustda olmaya bilər, biraz gecə ola bilər, amma mən belə bir belə bir şey gördüm. Nəsə sanki bir e, ibadətgah, bir müqəddəs yerin e, qarşısında siz nəisə bir dua edirsiniz, bir niyyət var sizdə. Sanki nəzir deyəcəksiniz, qurban deyəcəksiniz. Bilmirəm, adak adamak deyir tüklər buna. Amma bu niyyət həyata keçəcək. Bəli, bu niyyət həyata keçəcək. E, belə gördüm. Burda nə var? Baxaq. Burda dovşan görürəm. Dovşan. Dovşan xəyanətdir dovşan görürəm. Dovşan, özü də iki dovşan. 2 2 xəyanət. 2 səf. Ya e, necə deyim? Biri sizsiniz məncə. Biri sizsiniz. Siz kiməsə xəyanət edə bilərsiniz. Siz kiməsə nə desə yalan danışa bilərsiniz. Öz xeyrinizi güdüb hansı bencil qərarlar ala bilərsiniz. E, və bu qərarın nəticəsində baxın, kimisə sizə arxa çevirdi. Siz sizdən küstü. Sizi buraxdı. Bax, buna görə çox diqqətli olun. Hmm, bu, yəni mütləq deyil şəxsi həyatdır, bu başqa bir şeydən də söhbət gedə bilər burada. Hmm, baxaq, başqa nə var? Aha, Əjdaha. Bəncə görürsüz onu. Baxın, necə aydın formada görünür böyük bir əjdaha, baxın, böyük bir əjdaha belə. Aydın, net bir şəkildə baxın boynuzları, burnu, ağzını açıb alov püskürür, alov püskürür. Siz də onun qabağında dayanmışsınız. Sizi ağzına at, baxın bu sizsiniz. Sanki sizi alıb belə caynağına keçirib ağzına atacaq. Ağzına atmaq istəyir. Diqqətli olun. Diqqətli olun. Çox təhlükəli insan deməkdir əjdaha özünü bəlli etməyən geçək üzünü, keçək hisslərini. Baxın diqqətlə baxın. Çox niyəc şəklə görünür qəhvədə. Əjdahanın başı, baxın ağzını açıb, gözü, burnu, boynuzları bu isə sizsiniz. Baxın sizi alıb belə ə, ə, necə deyim? Sizi alıb belə əllərinə, hə, atır ağzına. Baxın başınız onun ağzına girir. Nə deməkdir? Deməkdir, hər şeyin arxasında da bir qaşlı cins ya da qaşı cins olmaya də bilər. Mən burada qadın görürəm. Bilmirəm siz nə görürsüz. Bir qadın dayanır. Yəni ki bir qadın sizə problem aça bilər. Bir qadın başınıza bələ ola bilər. Bir qadınla ciddi problemlərlə yaşaya bilərsiz. Bir əjdahanın necə deyim, pəncəsinə özünüzü ata bilərsiniz. Amma buna səbəb heç kim deyil. Sırf özünüzsünüz. Ona görə də belə deyəcəm. Diqqətli olsanız bunu yaşamaya bilərsiniz. Diqqətli olsanız, adamınızı tanısanız. Ay, necə deyim, ə doğru qərarlar versəniz, tərcihiniz doğru olsa, ə, bu vəziyyətə düşməsiniz. Burada diqqətli olun ki, yaşamayın bu durumu, tamam mı? Beləliklə falımızı bağlayaq. Gedək, yox ki, faldakı gözəlliklər. Burada yaxşı xəbərlər də var. Bilirsiniz, bu gözəlliklər, yaxşı xəbərlər keçək olsun. Buna görə də nə edirsiniz? gözəlliklərini aldım, qəbul etdim. Oldu, oldu, oldu. Təşəkkür edirəm deyirsiniz, yorumlara yazırsınız ki, gerçək də olsun. Belə imgəliyirsiniz. Hələlik gələn göstərədəcək.